tarafta olan kafam arkasındaki tribunada iki fərqli, üç fərqli grupu görürüm orada yerini tutup ve onlar da azarkeşlerin mübarizəsində sözlü demeye çalışacak. Start heyətlərinə keçək. Qəbələnin start heyəti qapıda 22 Dmitri Pizatoslu 3, Vojislav Stankovic 4, Elvin Cəmalov 8, Qismət Alıyev 9, Vaqanidaba 11, Asif Məmmədov 14, Kapitan Cavid Hüseynov 15, Vitalet Birlidub 16, Dayan Malon 28, Stefan Josef Monroz və 34, Ürfan Abbasov baş məşçi Roman Qriqarçuk. Oyunu idarə edən hakimlər briqadası Ömər Paşayev gənc referisi, referonu idarə edəcək Namiq Hüseynov, Vakif Əmirəli onun köməkçiləridir. Rauf Cabbarov 4-cü hakimdir bu qarşılaşmada. 17 dərəcə, 18 dərəcə təxminən temperatur var. Əsil oyun havasıdır. Əsil futbol havasıdır və Qarabağın start 11-li İbrahim Şeyç 13 nömrə qapıda. 2 Qaraqarayev, 7 Raidəmir Quliyev, 14 kapitan Rəşad Sadıqov, 20 Richard Almeida, 22 Afran İsmailov, 25 Ansiya Qolli, 32 Elvin Nussadə, 52 Yakub Jeznicak, 77 Donald Geriye ve 90 Ramil Şeydayev. Ondan işare aldı ve startti. Verilir Qəbələ başlayır oyuna. Cavid Hüseynov dərhal geriye ötürme Elvin Cəmalov. Çok güzel, zövqlü bir 90 dəqiqə arzusuyla başlayırıq. Ömer Paşayev davam dedi. Ötürmek geçmir. Rəşad Sadıqov. Haydi Emir Quliyev dərhal orada sıçtı. Elvin Cəmalov yaxşı oynayır. Cavid Hüseynov, Cavid ötürme. Elvin Cəmalov, Asif Məmmədov ve gol! 8-ci dəqiqə Qəbələ çox sürətli çıxdı meydan mərkəzində hücumun başlanğıcına baxacaq. Elvin Cəmalovun topu almasını qeydirmək lazımdır və ilk zərbəsi qolla yekunlaşır Qəbələdir. Daha çox top itkisini nəzərə almaq lazımdır. Burada Rahid. Rahidin bir balaca gecikməsi sayəsində artıq ələ keçirilən topda ötürmə də əlaydı. Birdən-birə iki futbolçunun zərbə mövqeyi. Hamısı vaxtında olan bir əks-hücum idi. Demək olar ki, gündəliyə yazılası əks-hücum adlandırmaq olar bunu. Mükəmməl başladı qarşılaşma. 8-ci dəqiqədə Qəbələ hesabda öndədir və indi çempion irəli gedəcək bərabərlik üçün. Rejiçakdan ötürmə. Malon sağ cəhətdə yaxşı keçdi. Golünü cərimə meydançasına Elvin Yunusadə. Qayıdan top uğrunda mübarizə gedəcək. Buradan bir zərbə və Şehiç. Hücum davam edir. Mandros daha bir zərbə yenə Şehiç. Hesab edirəm ki, ilk dəqiqələr Qarabağ üçün çox çətindir. Vurulan qoldan sonra belə deyəsən özlərinə hələ tam olaraq gələ bilməyiblər. Yəqin ki, Rəşadın üzərinə burada böyük iş düşəcək. Komanda Qəbələdə geri yerin keçdi Dabo. Dabo, Cavid Hüseynov solcaqda Asif tamamilə başda ötürmə. Asif Məmmədov ikinci qola gedir. Asif Məmmədov, Asif Məmmədov və Şehir. Yəni bu oyunun qırılma nöqtəsi ola bilər. Yəni 100% qol momenti idi, qol imkanı idi. Bir qədər əvvəlki epizodda Asif Məmmədovun fərqlənə bilmədiyi o an Şehir çalada bilmədi. Elə həmin epizoddan dərhal sonra Rüstəm Asif Məmmədov yaxınlaşdı Roman Qriqarçukun yanına. Roman Qriqarçuk onu alqışladı, dedi rus dilində. Yaxşıdır, bir şansın da olacaq. Asanlıqla öz rəqibini keçə bilirlər sürətlə. Və indi ilə Richard adi vəziyyətdə burada topu itirdi pressingdən sonra. Asif Məmmədov, Elvin Cəmalov, ötürmə, anlamadılar. Jezli Şaqla Şehiç deyildi ilə bir-birlərini anlamadılar və Elvin biraz gecikdirdi, yəni biraz bir saniyə biraz tez ötürmə etsəydi. Richard. Raid Əmir Quliyev. Əfran istiqamətini Əfran anlattı. Ramiş Eliyev öndürəyə açılır Əfran. Yüksək top geriyə. Qismətin orada müdaxiləsi. Richard zərbə vura biləcək mi? Qolun yaxınlığında. Qarabağın əks-hücum şansı. Richarddan yaxşı ötürmə. Donald geriyə topu rahat saxlaya bilmədi. Burada indi düz qapı xəttin üstündə toxunuş Pezatoslu'na Ramil Şeydayev və Pezatoslu'dan da seyir gəldi. Əslində Ramil'in nə lazımdısa onu doğru düzgün yerinə yetdi və zərbəyə də vurdu. Elədiyi təzikin altında artıq səhvlər ortaya çıxır. Bir qədər əvvəlki hepsini təşkilə Qarabağın bu oyunda ən real qol imkanı. Vura bilər buradan geriyə və Pezatoslu qaytarır. Rayda Müqvimin təkrar zərbəsi sol ayaqla bərabər. Qarabağın yarası pasların az olmasıydı. İndi artıq yəni iki dənə pasdan demək olar ki, rəqibin yarı meydançasında çatırlar. Bu epizodun digərlərindən biraz tipik fərqindən ibarət ki, o üçüncüdən geriyə zərbə indirir. Yəni Qarabağ sona qədər ötürməyə üstünlüyü verir. Cinahdan ən pis halda ötürmə gəlir. Bir zərbə indirdi. Geriyə təhlükə yarandı. İndi Qəbələnin hücumu Qismət Əliyev sağ cinahdan baxdı zərbə meydançasına. Yaxşı ötürmə Manros və top qapısı. Bütün xəttlərini demək olar ki, ansambldən düşən futbolçu yoxdur Qəbələdə. Ufan yaxşı girdi zərbə meydançasına. Manros saxlayır. Malon vura bilər burada. Malon yerlə və Şehir. Biraz zəif alındı. Biraz zəif alındı zərbə. Bu son mövsümü onun əvvəlki mövsümü Neftçiyə. 50-ci gol Rəşad Sadıqov ötürmə Allah'tan hərkəsi Agolli yetişəcək topu Agolli kəsti topu Biçir başlı zərbə dərhal özünü göstərir aslan. Demək olar ki bizim dediyimizi eşitdi.
Əlbəttə cərimə meydançasının içində oynamaq bu ayrıca bir ustalıq tələb eləyir. İkinci cəhd olacaq kapitanın alınacaq hərəkət. Rəşad texnikası yerindədir. Yerinə kim toxunacaq? Dabo toxundu və çox soyuq qaldı. Çox soyuq qaldı. Boşluq bir dəlik. Yarıda bilər qara. Bax buna ümid edir hər halda görünür çünki digər tərəfdə variant da yoxdur çünki çoxluqdur Qəbələ müdafiəsində mərkəzdə. Çili Mikellə birgə və topu itirirlər Manros. Hədiyə Ramil Şeydəmin yerdə qaldı. Ömər Paşayev qalxdı. Ramilə ilə qalxdı mübarizəni davam edir. Richard vura bilər. Richard geriyə buraxdı. Agolli yerlə və bizə tostu. Topu uzaqlaşdırır burada. Yəni bu önə doğru oynamırdı. Və bu baxımdan 3 nəfər və ya da 4 nəfəri geridə saxlamaq biraz yəni lüzumsuz görsənir. Yəni bu baxımdan dəyişiklik etmək də pis olmazdı. Ötürməsi yıxıldı yerə. Stankovic toxunur. Top Qarabağda Dino, Əfran İsmailov, Cəlbə Mendesu Əfran zərbəsi və Meza Tosnu. Çox çətinlik çəkir Qəbələ müdafiəsi topu uzaqlaşdırmaq artıq. Asif Məmmədov istiqamətinə. Tək gedir Asif Rəşad Sadıqın üstündə. Asif Cəlbə Mendesu Asif. Rəşadı keçdi Asifin zərbəsi. Anlıcı qalıcı güzəşliyindən ama bir qədər müzikalı yox. Əfran İsmailov geriyə vura bilər. Geriyənin zərbəsi top qapının üstündən keçir. Çox təhlükəli zərbə. Artıq dəyişmək istəyir özünü. Yorulduğu hiss olur. Özünü göstərdi jest. Yəni də bəlkə tez bu barədə danışmaq. İkinci dövrənin yalnız ikinci turu gedir. Hələ qarşıda çempionat var amma sırf çempionluq intriqası mənasında çox önəmli qarşılaşmadır mövsümün. Rəqib komandanın da oyuncusu biraz qorxaraq təhlükəli olur orada. Və son yəqin ki artıq bu sondur. Artıq bitirir deyəsən. Ömər Paşayev bitirir və Qəbələ 10-cu turda turun mərkəzi maçında Qarabağı çempionu məğlub edir. Bu Qarabağın mövsümündə ilk məğlubiyyətidir. Hər iki komanda təbrik edirəm mən aslında öz adımdan. Çox gözəl oyun. Mən elə gəlir ki, bu 90 dəqiqədən sonra biz tam əminliklə, tam ürək açılığına deyə bilərik ki, bizdə futbol var. Bəli. Bizdə çempionat var, bizim maraqlı çempionatımız var. Və bu çempionatın marağına 5 qat maraq artır. Çünki sona qədər mübarizə davam edəcək, bu qələbə Qəbələyə ruh verəcək və həmçində Qarabağa göstərəcək ki, rahatlaşmaq olmaz, hər maç önəmlidir, hər oyun, hər dəqiqə önəmlidir.